Azərbaycan xalqını təbrik edirəm. Azərbaycan uğurlu milli komandamızın federasiyamızın rəhbəri Rauf müəllim, Cəmil bəy, sağ olsunlar. Yusuf müəllim keçən il bu uğuru qazandı. O Avropa çempionu oldu overall. Bir tələbəsi mən bu uğuru davam elədim. İndi Cağayev qardaşım Avropa mükafatçısı, Şükran qardaşım hər birini təbrik edirəm və qızıl medallar hələ gəlib. Səhər 5:30-da inşallah çatırlar onları yığma komanda. Çox böyük heyətlə qatıldıq. Azərbaycan komandası deyərdim ki, ölkələr arasında 25 ölkə arasında birinci çıxdı. Və bütün xallarla hər kəsi qabaqlayaraq Azərbaycan bir daha öz gücünü, öz mədəniyyətini, öz əxlaqını, idmanını dünyada bir daha sərgilədi və buna görə çox xoşbəxtlik. İnşallah ki, də davamlı olsun. İki dəfə idi da Avropa çempionatında iştirak edirdiniz və qalib gəldiniz. Bəli, iki dəfə ilmini səsləndirdi, iki qızıl medal, iki kubokla gəlmişik Bakıya. Bunun əsas birinci səbəbkarı göydə yaradan Allahdır və yerdə də Yusuf qardaşımdır. Bəzən, bəziləri təəccüblə qarşılır. Muğam ifadəsi ilk dəfədir ki, bax, bu cür bodybuilding yarışınışda gedir, bu cür... Əslində o şeylərə fikir vermək lazımdır, ancaq irəli baxmaq lazımdır. Hər kəsin sözünü diqqətli beynimizə salsaq, inkişaf olmaz.